Şənini vəsf etməyə yetər, qüdrətim yetər. Ulduzunu, ayını göydə mələklər öpər. Hər rəngində ya qazi, ya şəhid, bir mən bitər. Sən ey istiqlalımın əbədiyyət sancağı, Azərbaycan bayrağı. Yağının min hiləsi küydən, kələkdən keçər. Sən sancılan ucalıq min min ürəkdən keçər. Dağlar yerindən oynar, daşlar ələkdən keçər. Göylərin nur yağmuru, yerlərin göy qurşağı, Azərbaycan bayrağı. Cəngidə cövlan yerim, cövlanda can yerim sən. Barışda gül çələngim, savaşda qan yerim sən. Sən mənim and yerim sən, mənim iman yerim sən. Dalğalı ləngərlərin yelpiklənən yarpağı, Azərbaycan bayrağı. Sənsən azadlıq eşqim, sənsən hür deyəcəyəm. Ən son nəfəsimdə də sənə şeir deyəcəyəm. Şuşada sən qonduğun daşa pir deyəcəyəm. Çəkəcəyəm gözümə kölgən düşən torpağı, Azərbaycan bayrağı, Azərbaycan bayrağı.